Balakən şəhər sakini Ramil Cəfərov ona məxsus yaşayış ərazisindən 5 kub metr taxta və 105 ədəd tam örtüyünün oğurlanması ilə bağlı Ram polis şöbəsinə müraciət edib. Müraciət əsasında aparılmış əməliyyat axtarış tədbirləri zamanı məlum olub ki, Cəfərova məxsus tikinti materiallarını Balakən şəhər sakini 44 yaşlı Kamran Vasayev oğurlayıb. Vasayev tutularaq istintaqa təhvil verilib. 18 aprel 2016-cı il tarixdə Balakən şəhəri Qafqaz küçəsində yaşayan Cəfərov Ramil Mamedoğlu Ərzəyev rayon polis şöbəsinə müraciət edərək yaşadığı evin həyatının sahəsindən 2200 manat dəyərində müxtəlif növ tikinti materialların oğurlanmasını bildirilmişdir. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində həmin cinayəti törədən şəxsin Balakən şəhər sakini əvvəllər dəfələrlə məhkum olunmuş Vasayev Kamran Abduloğlunun olması müəyyən edilmişdir. İstintaq zamanı Kamran Vasayev Balakən polis şöbəsinin istintaq bölməsində şübhəli şəxs qismində saxlanılmışdır. İstintaq zamanı həmçinin məlum olub ki, Vasayev oğurluğu 15 yaşlı oğlu Sabir Vasayevlə birgə törədib. Vasayev yeniyetmə olduğu üçün saxlanılmayıb. Faktla bağlı Balakən rayon polis şöbəsində araşdırma aparılır. Qeyd edək ki, 3-cü qrup əli olan Vasayev ötən əsrin 90-cı illərində bir qrup şəxslə rayonda bir çox cinayətlərdə iştirak etdiyi üçün məhkumluq həyatı yaşayıb. Cabir Məmmədov, İrkin Akifoğlu, Səs TV, Balakən.